Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov istifa ərizəsini yazıb. Bu barədə hökumətdəki mötəbər mənbədən informasiya daxil olub. Xəbəri verən qaynaq iddia edir ki, nazirliyin rəhbərinin istifa ərizəsi artıq prezident administrasiyasının katibliyinə təqdim olunub. Xatırladaq ki, bir neçə gündür Fövqəladə Hallar Nazirliyinin yüksək çinli əməkdaşlarının İntim videolarının fonunda bir qalmaq -qal müşahidə olunur ki, bu əsnada Nazirliyin şefi Kəmaləddin Heydərov da ictimai hədəfə çevrilib. Ekspertlər bu videoların məhz Kəmaləddin Heydərovun yola salınması üçün tədarük olunduğunu da qeyd edirlər. Onu da xatırladaq ki, bir neçə gün əvvəl Fövqəladə Hallar Nazirinin prezident aparatına çağırıldığı, məsələ ilə bağlı izahatının alındığı haqqında da yerli kütləvi informasiya vasitələrində informasiyalar yayılmışdı. Cəmaləddin Heydərovun istifasına hansı reaksiyanın veriləcəyi isə zaman işidir.